Qənimət bəy, əvvəla hələ tam məlum deyil ki, nəzərdə tutulduğu kimi Putin həqiqətən də Türkiyəyə gedəcək. Çünki Putin xarici səfərlərini minimuma endirib, təkcə beynəlxalq məhkəmənin həbs orderindən ehtiyatlanmır. Hətta beynəlxalq məhkəmənin statusunu qəbul etməmiş ölkələrə də getməyə ehtiyatlanırlar. Belə hesab edirlər ki, müharibə aparan ölkənin ali baş komandanın həyatına başqa təhlükələr də ola bilər. Ona görə də bir neçə dəfə təxirə salınıb Türkiyəyə səfər. Bu dəfə də istisna deyil ki, təxirə salına bilər. Hərçənd ki, Putin üçün böyük bir imkandır Türkiyə kimi nüfuzlu bir ölkəyə səfər etsin. Çünki o da heç yerə gedə bilmir. Hardasa qismən mənim vəziyyətimlə bənzərdir vəziyyəti. Mən Azərbaycan hakimiyyəti 18 ildir pasport vermir. Mən Azərbaycandan başqa heç yerə gedə bilmirəm. Onun təbii ki, pasportu filanı var, amma 120 ölkənin onu həbs etmək öhdəliyi var. Həmin o Roma statutunu imzalamış 120 ölkə beynəlxalq cinayət məhkəməsinin qərarını yerinə yetirib onu görən kimi həbs eləməlidirlər. Ona görə gedə bilmir. Getdiyi yer haradır? Çinə gedə bilir, Bişkekə də gedə bilir. Belə özünün təsiri altında olan bir neçə ölkə yalnız gedə bilir. Ona görə Türkiyəyə getmək fürsəti onun üçün əlbəttə ki, böyük bir imkandır. Və həm də mən bu barədə danışacağım ki, Türkiyə nə qədər önəmlidir Rusiya üçün. Türkiyəni heç olmasa belə deyək, neytral vəziyyətdə saxlamaq Putin və Rusiya hakimiyyəti üçün çox önəmlidir. Ona görə imkan olsa, təhlükəsizlik baxımından Rusiyanın xüsusi xidmət orqanları təminat versələr, yəqin ki, belə bir səfər ola bilər. Amma biz biraz əvvəl bundan danışdıq ki, Türkiyə faktiki öz strateji seçimini eləyib. Biz bunu bilirik. Putin, Rusiya rəhbərliyi bilmirmi? Onlar da bilir. Onlar çox yaxşı bilirlər ki, Türkiyə ilə ABŞ arasındakı bu 23 milyard dollarlıq F-16 və onun çoxlu sursat ehtiyat hissələri deməli razılaşması sadəcə alış-veriş deyil, ticarət razılaşması deyil. Bu bir təhlükəsizlik paktıdır. Türkiyə bu 23 milyardlıq F-16 müqaviləsi ilə faktiki qismən öz təhlükəsizliyini ABŞ-a etibar edir. Özünün hava hücum qüvvələrini razılaşır ki, onların bir qismi ən azı ABŞ-ın nəzarətində olacaq. Bunu əlbəttə ki, Rusiyanın rəhbərliyi bilir. Rusiya rəhbərliyi onu da bilir ki, hal-hazırda Türkiyə ilə ABŞ arasında bu müttəfiqliyin daha da dərinləşməsi, yəni ABŞ-ın çoxdur müttəfiqləri. Ən yaxın müttəfiqlərinə F-35 silahları satır. Ən yaxın müttəfiqlərinə Patriot satır. Yəni onu bütün müttəfiqlərə, məsələn NATO üzrə müttəfiqlərin hamısına satılmır o. İndi Türkiyə ilə hal-hazırda onun müzakirəsi gedir. ABŞ dövlət katibinin müavini Victoria Nuland'ın Ankara'ya səfərində bu məsələlər müzakirə olunurdu ki, Türkiyə yenidən F-35 proqramına da qayıda bilər. Türkiyə Patriotlar da ala bilər. Sadəcə bu S-400-lərdən hansı ki yer gəlmişkən özünü bu Rusiya-Ukrayna savaşında heç də yaxşı göstərmədi. Əgər Ukrayna özünün bu çox da müasir olmayan silahları ilə həmin bu S-400-ləri uğurla vura bilirsə və onlar demək olar ki, o savaşda heç nəyi həll eləmirsə, həmin o S-400-lərə görə Türkiyənin uzun müddət özünü F-35-lərdən, Patriotlardan məhrum etməsi mənə ağla batan görünmür. Yəqin ki, orada da bir irəliləyiş olacaq. Və bunun hamısını Putin görür. Yəni Putin görür ki, Türkiyə ənənəvi siyasətinə qayıdır, ABŞ-ın ən yaxın müttəfiqlərindən birinə çevrilir, amma buna baxmayaraq Türkiyəyə getmək istəyir, Türkiyə ilə münasibətləri qoruyub saxlamaq istəyir. Nəyə görə? Rusiya elə bir vəziyyətdədir ki, indi Türkiyənin hətta o təhlükəsizlikdən kənar, belə deyək, ticarətlə bağlı yaxın tərəfdaş qalması da onun üçün qənimətdir. Axı Türkiyə ilə Rusiyanın arasında indiyə qədər də onsuz da münasibətlərdə təhlükəsizlik ortaqlığı yox idi ki. Onlar eyni silah sistemlərinə malik deyirlər. Bu günə qədər də Türkiyə NATO-nun əsas ordularından biridir. Bunu əlbəttə Rusiya rəhbərliyi bilir. Amma onların başqa əməkdaşlıq elədiyi iki önəmli müstəvi var. Baxın, biri qarşılıqlı və böyük ticarətdir. İkincisi isə Rusiya maraqlıdır ki, Türkiyə Ukrayna ilə savaşda danışıqlar meydançası kimi qalsın. Bu əlbəttə ki, Prezident Erdoğanın da maraqlarına tamamilə uyğundur ki, ona əlavə üstünlüklər verir ki, Rusiya ilə Ukrayna arasında ehtimal olunan hansısa danışıqlar onun vasitəçiliyi ilə həyata keçirilsin. Baxın, bir müddət bundan qabaq Türkiyənin vasitəçiliyi ilə Qara Dəniz taxıl koridoru yaradıldı.
Demək olar ki, dünyanın bu ərzaq təhlükəsizliyinə böyük töhfə verildi və bunu etdiyinə görə Türkiyəyə ABŞ Dövlət Departamenti təşəkkür elədi. Qərb ölkələri hamısı təşəkkür elədi. Ukrayna da təşəkkür elədi. Demək Türkiyə bu vasitəçilikdən utdu. İndi də Prezident Erdoğan maraqlıdır ki, onsuz da təhlükəsizliklə bağlı biz bütün fəaliyyətimizi koordinasiya edirik ABŞ-la. Amma elə ABŞ-ın da maraqlarına uyğundur ki, kimsə hansısa bir mərhələdəsə, bu gün hələ o məqam yetişməyib. Rusiya ilə Ukraynanın arasında real danışıqlar üçün o məqam hələ yetişməyib. Amma nə zamansa bu ola bilər də. Lap tutaq ki, məsələn, Ukrayna torpaqlarını azad elədi. Təsəvvür eləyək. Gəldi, çıxdı, Kırımı da azad elədi. Sonra savaş öz-özünə dayanmayacaq ki. Yenə də sonunda bir sülh sazişi imzalanmalıdır. Hətta 91-ci il sərhədlərini Ukrayna bərpa eləyəndən sonra da hansısa bir sülh sazişi olmasa bu müharibə sonsuza qədər davam eləyər axı. Bu məsələdə artıq Türkiyə və Rusiyanın ortaq marağı var. Rusiya istəyir ki, Türkiyəni heç olmasa, belə deyək, ürəkdən əleyhdarına çevirməsi, Türkiyə mümkün olan qədər heç olmasa iqtisadi baxımdan, texnoloji baxımdan Rusiyanın vəziyyətdən çıxmağına kömək eləsin, hərbi və təhlükəsizlik məsələlərində olmasa da. Türkiyə də maraqlıdır ki, həm NATO-dakı rolunu tam yerinə yetirsin, Amerika ilə müttəfiqliklə, Qərblə müttəfiqliklə öz hərbi sənaye kompleksini və ordusunu daha da inkişaf elətdirsin, amma həm də deməli bu danışıqlar üçün meydança olaraq qalsın. O eksklüziv hüququ kiməsə verməsin. İndi prinsip etibarilə görün, Türkiyədən başqa nə qədər ölkə buna çalışır ki, İsrailin baş naziri bunu istəmişdi, Braziliyanın deməli prezidenti bunu istəmişdi, Hindistanın baş nazirinin belə təşəbbüsü olmuşdu. Bu müqəddəs yer boş qalmır ki, Ərəb ölkələrinin belə təşəbbüsü olmuşdu. Çox dövlət başçıları istəyirlər ki, danışıqlar olacaqsa bizim vasitəmizlə olsun. Hələlik ən çox şans Türkiyədədir və Türkiyə bu eksklüzivliyi itirmək istəmir. Ona görə də Türkiyədə maraqlıdır ki, deməli təhlükəsizliklə bağlı bütün suallara nöqtə qoyulur və biz tam və bir mənalı şəkildə NATO-dayıq. Baxın, bu yaxınlarda Victoria Nuland nə açıqladı? Dedi ki, Türkiyə bizim xahişimizlə artıq Ukrayna üçün 1.55, deməli 155 millimetrlik mərmilər, artilleriya mərmiləri istehsalını edir. Yəni Ukraynanın ən çox psad ehtiyacı olan, indi eşidirsiniz, bütün kütləvi informasiya vasitələri bundan danışır. Həmin o artilleriya mərmiləri. O mərmiləri də Türkiyə Ukrayna üçün istehsal edir. Bayraktar zavodu tikir orada. Kirpi, zirehli avtomobilləri verir ora. Deməli, yaylım atəşi sistemləri verir Ukraynaya. Çox saylı, bilinən və bilinməyən silahlar verir Ukraynaya. Bunun hamısını bilir. Ukrayna donanması üçün zirehli gəmilər düzəldir, deməli, Türkiyə. Bunu da hamısını Rusiya bilir, amma çarəsi yoxdur, məcburdur qəbullansın. Fikirləşir ki, heç olmasa Türkiyədən bir nəfəsli olsun ki, ticarət eləyək. Heç olmasa Türkiyədən bir nəfəsli olsun ki, hansısa hərbi ilə bağlı olmayan texnologiyaları alaq. Baxın, ABŞ-ın tələbi ilə Türkiyə bankları Rusiyaya qarşı sanksiyalara da qoşuldu. Yəni, prinsip etibarilə Qərbin Rusiya ilə bağlı bütün kampaniyalarına demək olar ki, Türkiyə qoşulub. Amma buna baxmayaraq hələ də Rusiya üçün sərfəlim bir tərəfdaşdır Türkiyə. Və bu əlbəttə ki, Türkiyənin də maraqlarına uyğundur. Türkiyə bir regional dövlət olaraq özünün müstəqil siyasətini aparır. Bu vəziyyətdən özünün maraqlarını daha yaxşı təmin eləmək üçün istifadə edir. Amma artıq sizin o sualın əsas mahiyyətinə gəlirəm. Rusiya heç nə verə bilməz Türkiyəyə ki, Türkiyə özünün hərbi təhlükəsizliyini və iqtisadi qüdrətini riskə atıb Rusiyaya yaxınlaşsın, Rusiya ilə birlikdə olsun. Çünki Türkiyə də çox yaxşı bilir ki, bu qarşı durmada Rusiya zəif tərəfdir, məğlubiyyətə doğru gedən tərəfdir və Türkiyənin özünün olduğu həmin o kollektiv qərb müstəvisi iqtisadi baxımdan, texnoloji baxımdan, maliyyə baxımından, hərbi baxımdan bütün parametrlərə görə daha da güclüdür və həmin o güclü dövlətlərlə tərəfdaşlıq Türkiyəni daha da güclü eləyəcək. Bizim də yeri gəlmişəm, bu sadəcə belə bir Türkiyə-Rusiya münasibətlərində analiz olmalı deyil. Buradan da bizim üçün çıxan nəticə budur. Deməli, biz də qardaş Türkiyə ilə paralel addımlamalıyıq. Dönə-dönə təkrarlayaq bunu ki, Rusiyanın o batmaqda olan gəmisinə minməməliyik. Belarusla, Şimali Karayeyla, Rusiya ilə uzağa getmək olmaz. O ölkələrlə birlikdə yalnız ağır beynəlxalq sanksiyalara tuş gəlmək olar. İqtisadi, sosial səfalətə getmək olar. Hərbi məğlubiyyətə getmək olar. Heç bir
hakimiyyətin belə bir səhv eləməyə haqqı yoxdur.